Hər kəsə salam, Özünət kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz asan imza haqqında danışacağıq. Asan imza nədir, harda istifadə oluna bilər, xidmətə qoşulma qaydası nədir və tariflər nədir ümiyyətlə o barədə danışacağıq. İlk öncə onu söyləmək istəyirəm ki, siz asan imzağa qoşulmaq üçün istənilən mobil operatora müraciət edə bilərsiniz, amma mən nümunə olaraq deməli Azersel-də necə istifadə olunursa, o barədə söyləyəcəm, yəni ümumiyyətlə tariflər barədə və qaydalar haqqında. Deməli asan imza bu elektron imzadır və elə bil ki, sizin elektron şəxsiyyət vəsiqənizdir və ümumiyyətlə Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən asan imza əl imzası ilə bərabərdir. Asan imzanı siz bir neçə yerdə istifadə edə bilərsiniz. Dövlət və ya özəl təşkilatların təqdim etdiyi çoxsaylı elektron xidmətlərinə giriş zamanı, yəni giriş zamanı ə, bu sizin şəxsiyyətinizi təsdiq edəcəkdir. Azercell-də Asan xidməti aktiv etmək üçün müştəri xidmətlərinə yaxınlaşmaq lazımdır. Gəlin indi isə baxaq ə, hansı nömrədə və necə aktiv eləməyolar və tariflər nədir və ondan sonra atılacaq addımlar nədir. İlk öncə onu söyləmək istəyirəm ki, siz Asan imzanı həm istifadə etdiyiniz nömrədə aktiv edə bilərsiniz, həmçinin yeni nömrə əldə eləyərək onda da aktiv edə bilərsiniz. Əgər siz istifadə etdiyiniz nömrədə Asan xidməti aktiv etmək istəyirsə, o zaman əlavə olaraq SIM kart dəyişikliyi üçün 3 manat 54 qəpi ödəniş eləməlisiniz. Yox, əgər yeni nömrəni əldə edirsinizsə, yeni nömrəniz əldə edilib, dərhal onu qoşursunuz. Tariflərə gəldikdə isə burada cürbəcür tariflər geyd olunur və gəlin bunlara aydınlıq gətirək. Çünki ilk dəfə oxuyanda birgədər aydın olmur ki, bu məsəl üçün aylıq 2 manat 50 qəpi nə üçün nəzərdə tutulur? 18 və ya 16 manat ənə şey nəzərdə tutulur. Deməli, bu qiymətlər burada qeyd olunan yuxarıda sertifikat üçün nəzərdə tutulur, çünki ə, siz azırsız elə müraciət edəndə ki, mən asan imza ilə əldə eləmək istəyirəm, onlar ilk öncə sizə sertifikatı təqdim edəcəy və sertifikatla bir yerdə də nömrəni təqdim edəcəy. Sertifikata görə ödəniş ə, deməli 3 illik nəzərdə tutulur və burada qeyd olunur. Məsələn, əgər siz fərdi ə, fərdi şəxslər üçün 0 manatdır, yəni əhali üçün. Əgər siz hüquqi şəxs və yaxud deməli fərdi sahibkarsınızsa, o zaman deməli 18 manat olacaqdır. 16 manat isə dövlət qulluqçuları və yerli özünü idarəetmə orqanlarının nümayəndələri üçün. Aşağıda qeyd olunan 2 manatlıq ödəniş isə bu nömrənin üzərində olan xidmətə görədir. Yəni Asan imza xidmətinə görə aylıq olaraq deməli tutulan vəsaitdir. Asan imza dairə burada bir neçə digər məlumatlarda mövcuddur. Yəni ətraflı oxumaq istəyirsinizsə videonun altında mən linki qeyd edəcəm. Keçid alıb Ağə, bilərsiniz. E, Xidmətə qoşulmaq üçün hansı sənədlər lazımdır? Əgər siz deməli fiziki şəxs üçün alırsa, həmin nömrəni, o zaman deməli sadəcə olaraq şəxsiyyət vəsiqəsi. Yox, əgər hər hansı bir təşkilat üçün əldə edilirsə, əlbəttə ki, o zaman qurum və yaxud həmin təşkilatın rəsmi blanku üzərində sorğu olmalıdır. Yəni sorğu məktubu olmalıdır ki, möhürlə təsdiqlənə ki, biz Asan imzanı əldə etmək istəyirik şirkət üçün. Asan imzanı əldə ediyəndən sonra, yəni sertifikatı həmçinin nömrəni əldə ediyəndən sonra, siz Asan xidmət mərkəzinə müraciət edirsiniz və həmin sertifikatı təsdiqləyirsiniz və ondan sonra istifadə edirsiniz edə bilərsiniz. Həmçinin asan imza edərək tez-tez verilən suallara cavabı əldə etmək üçün mən deməli videonun altında istə link qeyd edəcəm. Bu linkdir. Yəni söhbət bu linkdən gedir. Burada da siz müvafiq suallara cavab tapa bilərsiniz. Ümid edirəm ki, bu məlumat sizin üçün faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və növbəti videolarda görüşməyəmədiləm.